2020-ci il 44 günlük müharibə nəticəsində və 24 saat ərzində keçirilmiş antiterror tədbirləri nəticəsində Azərbaycan torpaqlarında bir qara yara olan, bir xərçəng xəstəliyi kimi Qarabağda olan separatçı Azərbaycan dövlətinə, Azərbaycan xalqının sanki ürəyində o özgə element kimi olan separatçı xunta rejiminin və 200 illik dövlətçilik tariximizdə bizə əsas maniyə olan problemin axır ki, kökündən kəsilib atılmasına nail olduq. Torpaqlarımız, suverenliyimiz tam bərpa oldu, ərazi bütövlüyümüz tam bərpa oldu və bu 200 illik proyekt, hansı ki Azərbaycan dövlətinə qarşı, Azərbaycan xalqına qarşı yönəlmişdi, artıq Azərbaycanın qarşısında olan bütün maniyə və əngəllərin aşılaraq xalqımızın, dövlətimizin daha böyük strateji bir vizyonda siyasət keçirə biləcəyinə, addımlarını daha regional səviyyədən daha kənar, qlobal səviyyədə addımlar ata biləcək kimi bir bizə imkanlar yaradır. Çünki Azərbaycanın Qarabağda əldə etdiyi uğur, nailiyyət təkcə Qarabağla, Azərbaycan ərazisi ilə məhdudlaşmır. Bu, daha böyük bir qlobal reallığın, qlobal proseslərin hətta mən deyərdim, dəyişilməsinə səbəb olacaq. Bildiyiniz kimi son zamanlar, son hətta beynəlxalq hüquqda, beynəlxalq münasibətlər tarixində ərazisində separatizm mövcud olan ölkələr demək olar ki, bu problemlə üzbəüz qalıblar. Heç bir ölkənin tarixində, təcrübəsində belə bir müvəffəqiyyətli amil yoxdur. Bu istər Avropada olan separatçı deyək ki, təcrübə, istər dünyanın müxtəlif yerlərində olan. Hesab edirəm ki, bu cənab prezidentin, ölkəmizin, xalqımızın dəstəyi, cənab prezidentin liderliyi altında ordumuzun şücaəti və təbii ki, şəhidlərimizin qanı bahasına əldə etdiyimiz bir tarixi unikal şansdır və beləliklə də bu Azərbaycanın bütövləşməsi, Azərbaycanın daha yeni bir güc kimi, qlobal güc kimi meydana çıxmasını şərtləndirən bir amildir. Məhz təsadüfü deyildir ki, mən bugün sizinlə müsahibədən öncə Fransanın bir nömrəli təbliğat ruporu olan Le Monde qəzetinin ana səhifəsinə nəzər salıram. Belə bir başlıq gedir ki, Azərbaycanın ərazisində mövcud olan qondarma separatçı rejim özü-özünü buraxdı. Bax, bu kimi başlığın Le Monde qəzetində ana səhifədə yerləşdirilməsi məhz Azərbaycanın yaratdığı yeni bir reallıq, yeni bir gerçəklikdir. Çox tarixi bir şansı şahidliyə edirik, tarixi bir hadisələrə şahidliyə edirik və həqiqətən də bu bizim ölkəmizin, xalqımızın, liderimizin strateji planlaması, strateji düşüncəsi nəticəsində əldə etdiyimiz uğurdur.